Ukrayna Silahlı Qüvvələri Kiyev vilayətinin Vyshgorod şəhərinin Rus qoşunlarından azad edildiyini elan edib. Ölkənin kütləvi informasiya vasitələrinin yaydığı xəbərə görə bunu Ukrayna Silahlı Qüvvələrinin Quru Qoşunları Komandanlığının Baş Qərargah rəisinin müavini Aleksandr Gruzevich deyib. Onun sözlərinə görə, ölkənin silahlı qüvvələri bir çox sahələrdə mühüm uğurlar əldə edib və hücum əməliyyatlarını davam etdirir. Stat, Vyshgorod artıq bizimdir, nəzarət altındadır. Dediyim kimi, yaxın gələcəkdə çox yaxşı xəbərlərimiz olacaq. Düşünürəm ki, 1-2 gündən sonra uğurlarımızı daha da inkişaf etdirəcəyik, deyə Gruzevich bildirib. Baş qərargah rəisinin müavini raket zərbələrindən ehtiyatlı olmaq barədə xəbərdarlıq edib.